Bakıda 3000 manatla itkin düşmüş şəxsin öldürüldüyü məlum olub. Aprelin 6-sında paytaxtın Sabunçu rayonunda fərdi əmək fəaliyyəti ilə məşğul olan 1954-cü il təvəllüdlü Kamran Bəkirovun üzərində olan 300 min manatla itkin düşməsi barədə polisiyə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən referans aza bildirilib ki, polis tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxsin öldürülməsi və meydinin gizlədilməsi məlum olub. Davam etdirilən təxirə salınmaz tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən, əvvəllər məhkum olunan 1953-cü il təvəllüdlü Mustafa Zeynalov, 1984-cü il təvəllüdlü Namiq Əliyev saxlanılıb. Sabunçu rayon prokurorluğundan referans aza bildirilib ki, ilkin araşdırma zamanı Kamran Bəkirovun aprelin 6-sı saat 19 radələrində paytaxtın Sabunçu rayonunun Nardaran qəsəbəsi ərazisində aralarındakı pul mübahisəsi zəminində 1955-ci il təvəllüdlü Mustafa Zeynalov və onun qohumu 1984-cü il təvəllüd Namiq Əliyev tərəfindən küt alətlə xəsarət yetirməkdə qəsdən öldürülməsi və meydinin rayonun Ləhiş bağları ərazisində su quyusuna atılması əsaslı şübhələr müəyyən edilib. Fakta görə Sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Prokurorluq və daxili işlər orqanlarının əməkdaşları tərəfindən keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Mustafa Zeynalov və Ramiz Əliyev iş üzrə şübhəli şəxs qismində saxlanılıb.